Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Pensiyaların artım ilə veriləcəyi vaxt açıqlanıb. Hüquq müdafiəçiləri Mehman Hüseynovla görüşdü. Qaradənizdə batan gəminin Azərbaycanlı kapitanının meydi tapıldı. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Əmək hüquqlarının müdafiə liqasının rəhbəri, hüquq müdafiəçisi Sahib Məmmədov həbsdə olan bloger Mehman Hüseynovla görüşüb. Əmək hüquqlarını müdafiə liqasının rəhbəri, hüquq müdafiəçisi Sahib Məmmədov həbsdə olan bloger Mehman Hüseynovla görüşüb. Sahib Məmmədov bu barədə sosial şəbəkədə məlumat verib. O, Mehman Hüseynovla çəkdirdiyi fotosunu Mehmanın icazəsi ilə qeydi ilə yayıb və sözü gedən görüşün bir neçə saat öncə baş tutduğunu bildirib. Qeyd edək ki, sözü gedən görüşdə hüquq müdafiəçiləri Əl-Məmməd Nuriyev, Saadət Bənənyarlı və Rauf Zeyni də olub. Ədliyyə Nazirliyi yanında İctimai Komitənin üzvü Milli QHT Forumunun prezidenti Rauf Zeyni deyib ki, Mehman Hüseynovun vəziyyəti yaxşıdır, o özünü normal hiss edir və heç bir problemi yoxdur. Mehman bugün atası Qızıl Xaç Komitəsinin və digər beynəlxalq təşkilatların, o cümlədən Ədliyyə Nazirliyi yanında İctimai Komitənin üzvləri ilə görüşüb. Gələn aydan pensiyalar artacaq. Əmək və əhalinin Sosial Müdafiə Naziri Sahib Babayev jurnalistlərə açıqlamasında deyib. İqtisadçı ekspert Quba Dibadoğlu bu artımla bağlı öz fikirlərini bölüşüb. O deyib ki, əmək pensiyalarında artım 4-7 manat intervalında dəyişəcək. Əmək və əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə açıqlamasında deyib ki, pensiyaçılar artımları gələn aydan etibarən ala biləcəklər. Onun sözlərinə görə, müvafiq rəqəmlər Dövlət Statistika Komitəsi tərəfindən təqdim olunmalıdır. Onun əsasında müvafiq qərar olacaq. O qərardan sonra pensiyaçılar uyğun ödənişləri alacaqlar. İqtisadçı ekspert Quba Dibadoğlu pensiya artımı ilə bağlı öz fikirlərini bölüşüb. O deyib ki, əmək pensiyalarında artım 4-7 manat intervalında dəyişəcək hesablamalar göstərir ki, aylıq artımla pensiyaçılar bir ay ərzində 300-500 qram yerli mal əti və 200-300 qram xarici Zelandiya mənşəli kərə yağı ala biləcəklər. Onun sözlərinə görə 2018-ci ilin yanvar-oktyabr aylarında nominal əmək haqqının orta illik artım tempi 2,8% olub. Çox böyük ehtimalla ilin sonuna bu rəqəm 3%-i ötməyəcək. Belə olan halda da əmək pensiyaları ötən ilki nominal əmək haqqının orta artım tempinə uyğun indeksləşdiriləcək. Yəni, aylıq pensiyası 130 manat olanlar üçün 3 manat 90 qəpik, 150 manat olanlar üçün artım 4 manat 50 qəpik, 180 manat olanlar üçün artım 5 manat 40 qəpik, 200 manat olanlar üçün artım 6 manat, 220 manat olanlar üçün 6 manat 60 qəpik, 250 manat olanlar üçün 7 manat 50 qəpik olacağı gözlənilir. Hər bir pensiyaçı aldığı pensiyanın üzərinə orta aylıq nominal əmək haqqındakı artım faizini 3% əlavə edərək bu aydan alacağı pensiyanın yeni məbləğini hesablaya bilər. Ekspert bildirib ki, 2019-cu ildə Azərbaycanda orta aylıq pensiyanın 240 manat və ya 141 dollar olacağı gözlənilir. Müqayisə üçün qeyd edilib ki, ötən il orta aylıq pensiya Qazaxıstanda 240 dollar, Rusiyada 209 dollar, Belarusiyada 181 dollar, Gürcüstanda isə 145 dollar olub. Avropa İnsan Haqları Məhkəməsi Azərbaycana qarşı bir neçə iş üzrə kommunikasiya başlayıb. Bu barədə vəkil Fariz Namazlı Facebook səhifəsində məlumat yayıb. Avropa İnsan Hüquqları Məhkəməsi Azərbaycana qarşı bir neçə iş üzrə kommunikasiyaya başlayıb. Bu barədə vəkil Fariz Namazlı Facebook səhifəsində məlumat yayıb. Kommunikasiya başlanan şikayətlər bunlardır. Azadlıq qəzeti və qəzetin baş redaktoru Qənimət Zahidin işi ilə bağlı iki kommunikasiya. Avropa Məhkəməsinə şikayət 2008-ci il aprelin 1-də göndərilib. Şikayət Azərbaycan Prezidentinin keçmiş köməkçisi Tariyel Ağayevin iddiasındandır. Müdafiə Nazirliyinin şikayət əsasında Azadlıq qəzetinin
10.000 manat cərimələnməsi ilə bağlı iş üzrə kommunikasiya Azərbaycan Müdafiə Nazirliyi Azadlıq qəzetini və əməkdaşı Xəqani Əliyevi qəzetin 20-24 mart 2013-cü il tarixli sayında dərc olunan ordu yoxsa can bazarı sərlövhəli yazıya görə məhkəməyə verib. İddia ərizəsi Nazir müavini Çingiz Məmmədovun adından verilib. Qəzetdən təqzib və 100.000 manat təzminat tələb edilib. Yasamal rayon məhkəməsi bu şikayəti qismən təmin edib və qəzeti 10.000 manat cərimələyib. Bloger Aleksandr Lapşinin işi üzrə kommunikasiya Lapşin iddia edir ki, ona təcridxanada həyatına sui-qəsd olub. Səlahiyyətli qurumlar həyatını qorumayıblar və şikayətini araşdırmayıblar. O, həmçinin Belarusdan Azərbaycana gətirilərkən və təcridxanada saxlanılarkən qeyri-insani rəftara məruz qaldığını iddia edib. Lapşin 7 ay təcridxanada tək saxlandığından da şikayət edib. Ramiz Cəfərovun şikayəti üzrə bağlı kommunikasiya. Bu iş, ərizəçinin prokurorluqda işləyərkən xidmət illərinin düzgün hesablanmaması və buna görə pensiyanın düzgün təmin edilməməsi ilə bağlıdır. Jurnalist Əvəz Zeynallı və Xural qəzetinin işi üzrə kommunikasiya. Bu iş üzrə kommunikasiya ərizəçilərin 2011-ci ildə pivə zavodu tərəfindən difamasiya ilə məhkəməyə verilməsi ilə bağlıdır. Yerli məhkəmələr qəzetin təqzib verməsini və 7.000 manat zərəri ödənilməsinə dair qərar çıxarıb. Avropa Məhkəməsi konvensiyanın 10-cu maddəsinin pozuntusu ilə bağlı suallar göndərib. Əlövsət Osmanlının işi üzrə kommunikasiya. Əlövsət Osmanlının işi Təhsil Problemləri İnstitutu tərəfindən mülki qaydada məhkəməyə verilməsi ilə bağlıdır. Əlövsət Osmanlı 2013-cü ilin sentyabrında vəfat edib. Bakı Nəqliyyat Agentliyi bugün yayılan parkinglərdə qiymətlərin artması ilə bağlı xəbərlərə münasibət bildirib. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev tariflərlə bağlı heç bir yeni qərarın olmadığını deyib. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev parkinglərdə tariflərin artması ilə bağlı yeni bir qərarın olmadığını deyib. O bildirib ki, hazırda əsas diqqət Füzuli və Mirzəğəliyev küçələri arasında, eyni zamanda Neftçilər prospekti hökumət evinin qarşısında yerləşən yeraltı avtomobil qarajlarında təhlükəsizlik və digər vacib məqamlarla bağlı zəruri infrastrukturun yaxşılaşdırılmasına yönəlib. Bu istiqamətdə ciddi iş aparılmaqdadır. Bu işlər yekunlaşdıqdan sonra qiymət siyasətinə də baxılacaq. Tariflərlə bağlı yeni bir qərar olacağı halda təbii olaraq ictimaiyyətə əvvəlcədən məlumat veriləcək deyə Mayıs Ağayev bildirib. Yanvarın 12-sində Rusiyanın Ermənistandakı hərbi bazasının qarşısında etiraz aksiyası keçiriləcək. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, bunu aksiyanın təşkilatçısı olan Ermənistan Avropa Partiyasının Təşkilat Komitəsinin sədri Tigran Xızmalyan Facebook hesabında yazıb. Ermənistan Avropa Partiyasının Təşkilat Komitəsinin sədri Tigran Xızmanyan bildirib ki, aksiya Avetisyan ailəsinin qətlinin 4-cü il dönümünə, süpürgəçi Julieta Bukasyanın qətlə yetirilməsinin 40-cı gününə həsr edilib. Qeyd edək ki, gömrüdəki 102 saylı Rusiya hərbi bazasının hərbiçisi Valeri Permyakov 2015-ci il yanvarın 12-sində gömrüdə bir erməni ailəsinin 7 üzvünü qətlə yetirmişdi. Xatırladaq ki, Rusiyanın 102 saylı hərbi bazasının 23 yaşlı hərbiçisi 2018-ci il dekabrın 12-sində 57 yaşlı süpürgəçi Julieta Bukasyana işgəncə verərək qətlə yetirməkdə şübhəli bilinir. Bu hadisə ilə bağlı istintaqı Rusiya Hərbi Prokurorluğunun müstəndiklər aparır. Julietanın hüquqi varisi Rusiya hərbicisinin Ermənistanın hüquq mühafizə orqanlarına təhvil verilməsini tələb edir. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, ABŞ Prezidentinin Milli Təhlükəsizlik üzrə müşaviri John Bolton'un görüş istəyini rədd edib. Onun bu cür sərt davranışına səbəb isə Bolton'un İsrail səfərində səsləndirdiyi fikirləri olub. ABŞ Prezidentinin Milli Təhlükəsizlik üzrə müşaviri John Bolton Türkiyə səfərini yekunlaşdıraraq ölkəsinə geri dönüb. Türkiyə mətbuatının verdiyi məlumata görə Donald Trump'ın müşavirinin səfəri nəzərdə tutulandan qısa davam edib. Onun Prezident Erdoğanla görüşmək tələbi rədd edilib. Erdoğan isə Bolton'un İsrail səfərində səsləndirdiyi fikirlərə sərt reaksiya verib. Bolton'un verdiyi mesajı bizim qəbul etməyimiz, udmağımız mümkün deyil. Bunlar bu ölkədə mənim Kürt vətəndaşım kimidir, YPG PKK kimidir, PKK, YPG və
YPD mənim kürt qardaşlarımın təmsilçisi ola bilməz. Əgər ABŞ bunları kürt qardaşlarımız kimi görürsə, böyük yanlışlığa yol verir. Terrorçular kürtdür, onlara toxunmayaq, belə şey olmayacaq. Terrorçudursa, nə lazımdırsa edəcək. Bolton çox ciddi bir səhv etmişdir. Suriyadakı terror koridoru daxilində yer alanlar lazımı dərs alacaqlar, deyə Erdoğan vurulub. Xatırladaq ki, John Bolton ABŞ ordusunun Suriyadan çıxarılması üçün kürtlərin təhlükəsizliyinə dair Ankaradan zəmanət istənməsi ilə bağlı fikirlər səsləndirib. Qazaxıstanda qətl törədən erməninin gizləndiyi ölkə bilinib. Bu barədə Qazaxıstan Daxili İşlər Nazirliyi məlumat yayıb. Qazaxıstanda qətl törədən erməninin gizləndiyi ölkə bilindi. Qazaxıstanın Qaraqanda şəhərində yeni il gecəsi kafelərdən birində yerli sakini qətlə yetirən erməni Rusiya ərazisinə qaçıb. Bu barədə Qazaxıstan Daxili İşlər Nazirinin müavini Janat Sületmanov xüsusi brifinqdə deyib. O şübhəli Narik Gururyanın yanvarın bir axşamı Qazaxıstan-Rusiya sərhədini keçdiyini əlavə edib. Hazırda operativ istintak qrupumuzun biri Rusiyaya, digər isə Ermənistana ezam olub, deyə nazir müavini bildirib. Qara dənizdə batan Volga-Balt 214 gəmisinin itkin düşmüş daha iki heyətinin cəsədi tapılıb. Türkiyə mətbuatı xəbər verir ki, tapılanlardan biri gəminin Azərbaycan əsilli kapitanı Turbat İsmayılovdur. Hələ də itkin düşən digər iki nəfərin tapılması üçün axtarışlar davam edir. Ötən gün Türkiyənin Samsun şəhərindən 130 km məsafədə Qara dənizdə Panama bayrağı ilə üzən yük gəmisinin batması nəticəsində itkin düşən 6 nəfərdən ikisinin cəsədi tapılıb. Meyidi tapılanlar 41 yaşlı Azərbaycan vətəndaşı Məmmədəli İbrahimov və 31 yaşlı Ukrayna vətəndaşı Ruslan Bodnikdir. Qeyd edək ki, 13 nəfərlik heyətin 7-si qəzadan sağ xilas edilib, hələ ki, itkin olan şəxslərin adlarını təqdim edirik. Gəminin kapitanı Azərbaycan əsilli Turbat İsmayılov, 47 yaş, Ukrayna əsilli Rastislav Yazovski, 38 yaş, Dimitri Kerepets, 32 yaş, Vladimir Ovziyensko, 22 yaş. Qeyd edək ki, Türkiyənin sahil mühafizə xidməti axtarışları 80 mil sahədə 2 qayıq və 1 helikopterlə həyata keçirir. Avropa İttifaqı İrana qarşı sanksiya barədə qərar qəbul edib. Qərar Danimarka Xarici İşlər Nazirliyinin Twitter hesabı vasitəsilə elan edilib. Avropa İttifaqı İrana qarşı sanksiya barədə qərar qəbul edib. Sanksiyanın səbəbi kimi İran kəşfiyyatının Avropa İttifaqı daxilində sui-qəstə cəhd etməsi göstərilib. Qeyd edək ki, ötən ilin oktyabr ayında Danimarkada təhlükəsizlik qüvvələri İranda fəaliyyət göstərən müxalif Ərəb Əhvaz Qurtuluş Hərəkatının liderinə qarşı sui-qəst hazırladığında olan bir nəfəri həbs edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə. Hələlik. Thank you.